Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Həşimova bugün sizlərə Təhsil Nazirliyinin rəsmi sertifikasiya proqramı üzrə Azərbaycan dilindən hazırlanmış maddi tip testlərin izahını təqdim edəcəm. Ümid edirəm ki, izahlarımın xeyrini görərsiniz. Çalışın maksimum dərəcədə izahları paylaşın. Olduğunuz qruplarda, həmçinin WhatsApp statuslarındakı hər kəs izahlardan agah olsun. Biz də sizin tələbatınızı görüb bu tip izahları kanalda bol-bol yerləşdirək. Həmçinin də bu hissədə əlaqə nömrəmizi qeyd etmişəm. 055-280-59-24 bu əlaqə nömrəsidir. Əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. İndi isə keçək suallarımızın izahına. Başlayaq birinci sualımızdan. Bizə deyir ki, hansı cümlədə yerinə görə həm ümumi, həm də xüsusi isim kimi işlənə bilməyən söz var. Baxın, işlənə bilməyən. İşlənən demir axı, işlənə bilməyən deyir. Deyir, həm ümumi, həm də xüsusi isim kimi işlənə bilməyən olsun. Aha, gəlin baxaq. A variantda deyir ki, uğur əldə etmək üçün gecə gündüz çalışırıq. Burada uğur əldə etmək, yəni hansısa bir sahədə uğur əldə etmək, uğur qazanmaq o mənadadır. Yəni, ümumi isim kimidir, düzdür. Bir də var ki, adam adı uğur. Yəni, kimisə adı uğurdur. Bu xüsusi isim olur onda. Deməli, uğur sözü həm ümumi kimi işlənir, həm xüsusi. Ona görə A variantını çıxıram. Çünki mənə işlənə bilməyən deyir. Gecək bəyə. Cəsarət qorxduğun zaman qorxduğunu boğa bilmək bacarığıdır. Baxın, burada da cəsarət sözü ümumi isimdir, amma cəsarət bilirik ki, insan adı da var. Yəni, xüsusi isim kimi də işlənir. Ona görə B variantında çıxdıq. Keçək C-yə. İradə insanı hər zaman ayaqda tuta bilən gücdür. Baxın, iradə, yəni insanın, məsələn, iradəsi olmalıdır. Ta ki, Ramazanlıq bayramı gəlir, həmin o bayram ərəfəsində, yəni həmin o bayram günlərində oruç tuturub. Bu da insanın iradəsinin olub olmadığını göstərir, düzdür. Burada deyir ki, iradə insanı hər zaman ayaqda tuta bilən gücdür. Yəni, burada ümumi isim kimi işlənir. Amma bir də var insan adı iradədə. Bu da doğrudur, çıxırıq. Keçək deyə. Göydəki ulduzlar par-par parlayırdı. Baxın, ulduzlar sözü. Ulduz sözü bir ümumi isimdir bu cümlədə. Amma belə ulduz adam adı da var da, düzdür. Deməli, xüsusi isim kimi də işlənir. Ona görə bunu da çıxırıq. Keçək yeyəm. Sadiq və səbirlisənsə, hələ çox incidiləcəksən. Baxın, deyəcəksin, ay mənim, sadiq sözü ümumi isimdir, yəni ümumi şəkildə işlədir. Bir də adam adı var sadiq, xeyr. Sadiq sözü ümumi isim deyil, çünki sadiq sifətdir. Baxın, sadiq insan, necə insan? Gördünüz, sadiq sifətdir, isim deyil axı. İsim olmadığı üçün mən deyə bilmərəm, axı sadiq sözü ümumi isimdir. Sifətdir sadiq sözü. Bəli, xüsusi isim olur, insan adı olur. Məsələn, sadiq insan adı var, düzdür. Yəni, hansısa bir şəxsin adı sadiq ola bilər. Amma ümumi isim kimi işlənmir. Çünki sadiq sözü sifətdir. Necə sualına cavab verir? Deməli, bizə də deyir ki, işlənə bilməyən. Biz gördük ki, Y variantında sadiq sözü xüsusi isim kimi işləndi. Amma ümumi isim kimi işlənmədi. Doğru cavabımız olacaq Y variantı. Çünki sadiq sözü sifət olur. Sifətlə nə vaxtdan ümumi isim olub ki? Deməli, variantımız ona görə Y oldu. Keçək növbəti sualımıza. Aha, növbəti sualımızda deyir ki, hansı cümlədə sayılar isim arasında numerativ sözün işlənməsi zəruridir? Yəni, numerativ sözün işlənməsi vacibdir. İndi gəlin baxaq. Ümumiyyəcə, numerativ söz nədir? Numerativ söz sayla isim arasında işlənir. Yəni, say gəlir, numerativ söz gəlir, sonra isə isim gəlir. Yəni, bu üçlükdür də, birinə belə deyək. Baxın, say, numerativ söz, bu ortada, burada isə isim. Ortada numerativ söz işlənir, yəni sayla isim arasında. Bizə deyir ki, hansı variantda bu zəruridir? Gəlin, baxaq. A variantda bir çox insanlar məqsədsiz yaşayır. Burada bir çox sözü qeyri-müəyyən miqdar sayıdır. Qeyri-müəyyən miqdar sayı olduğu üçün yadınızda saxlayın. Numerativ sözü müəyyən miqdar sayıdan bir də təqribi sayıdan işlənə bilər. Aha, deməli, biz bildik ki, numerativ söz nə ilə işlənər? Müəyyən miqdar sayıdan bir də təqribi sayıdan. A variantı qeyri-müəyyəndir. Bu ilə işlənə bilməz. Çıxdıq. Gecək beyim. Balacı körpəsinə iki ayaqqabı aldı. Baxın, balacı körpəsinə iki cüt
Ortada cüt sözü zəruridir. Çünki iki ayaqqabı nə deməkdir ki? Yəni iki dənə fərqli-fərqli alıb onda. Bir nə belə deyək, bir tay var, bir tay yox. Belə çıxır axı. Yəni düzgün deyil. Deməli burada zəruridir. B variantda balaca körpəsinə iki cüt ayaqqabı aldı. Cüt sözü burada zərurətdir. Yəni vacibdir. Olmasa cümlə düzgün olmur axı. Balaca körpəsinə iki ayaqqabı aldı. Yəni iki ayaqqabı aldı nə deməkdir? Yəni iki dənə ayrı-ayrı ayaqqabı aldı. Ya yoxsa iki dənə bir dənəmi ayaqqabı ayaqqabı aldı, birini almadı mı? Ayaqqabı cüt olur. Gəlir birini alanda birini də alasan, iki cüt ola. Cüt deyir ya buna. Ona görə burada B variantında zərurət var. Balaca körpəsində iki cüt ayaqqabı aldı. Fikir verin, say gəlib, iki, ortaya cüt sözünü, numarativi yazdım. Ondan sonra isə isim, o bayaq dediyim qayda. Say, numarativ söz, bir də isim. Görsünüz, bu üçlük. Ona görə doğru cavabımız olur B. Məsələn C-yə baxın. Onlar həyətdə onları həyətdə iki əsgər gözləyirdi. Hə burada iki məsələn nəfər əsgər demək də olar, deməmək də olar. Yəni zərurət deyil. Amma gördünüz B-də zərurət idi. Bizə deyir ki, zərurət olsun. Gördüm ki, iki məsələn həyətdə iki nəfər əsgər gözləyirdi də olar, iki əsgər gözləyirdi də olar. Yəni ona görə bunu çıxırıq. Keçək D-yə. Bu il məhsul xeyli artıb. Xeyli sözü burada feylin yanında gəlib və zərfdir. Y variantına baxaq. Qardaşım üçün bir qədər kitab aldıq. Bir qədər sözü ismin əvvəlində gəlib və gördüyünüz kimi qeyri-müəyyən miqdar sayı kimi işlənir. Ona görə bunda çıxdıq. Qaldı bir dənə doğru cavabımız B variantı. Keçək növbəti sualımıza. Müəllimlər, aktiv olun, aktiv olun ki, sizlərin tələbatını nəzərə alıb izahlar daha bol-bol yerləşdirə bilək. Növbəti sualımızda deyir ki, amonim kimi işlənə bilən sözlərin birinə saytla başlayan şəkil çatırdıqda Q, Y əvəzlənməsi baş vermir. Yoxsa verir? Yox, verir deyirmiş, vermir demirmiş. Yəni deyir, baş verir. Gəlin görək, hansında baş verir. A-da deyir ki, məsələn, bilək sözü. Bilək sözündə baxın, bilək, məsələn, deyirsən ki, məsələn, nə isə insanın biləyi də ola bilər, bilmək də ola bilər, düzdür. Yəni, hər iki mənada işlənə bilər. Bir dənə şərtimizi oxuyaq, deyir amonim. Bax, şərtdə amonim deyir sənə. Birinci, sən fikir verməlisən, sözün həm amonim olmalıdır, həm də qıyı əvəzlənməsi baş verməlidir. Aha, baxaq indi A variantına, biləş sözü. Biləş sözü amonim deyil. Çünki vurğusuna görə mənası dəyişir. Məsələn, deyirəm, filan şey, məsələn, bilək, bilmək, feil, əmr eləyir. Bir də var insanın biləyi. Vurğusuna görə mənası dəyişdiyi üçün bu amonim deyil, bunu çıxırsan. Kök sözü. Kök sözü, ümumiyyətcə, köyə əvəzlənməsi baş vermir. Məsələn, köyə, köyü olmur axı. Görsən, köyüyə keçmir. Ona yubanda çıxırsan, kürək sözü, bəli, bir var insanın kürəyi, kürək bel bu mənada, bir də var torpağı kürəmək, məsələn, lapatka kürəmək mənasında da o mənada. İndi gəlin görə küyü əvəzləməsi baş verir, məsələn, kürəyi, görürsünüz, yiyə keçdim, kürəyi. Lap insanın kürəyi də, məsələn, deyim, kürəyi ağrıyır və yaxud deyirəm, kürəyi götürdü, getdi sahəyə. Baxın, görürsünüz, yəni kürəyi əvəzləməsi baş verir. Həm də amonim də axı. Ona görə C-ni götürürəm. Bizdən şərtdə iki məqamı soruşur. Həm amonim olsun, həm də kürəyi əvəzləməsi baş versin. Hə, deməli, təkcə kürəyi əvəzləməsi baş verməli deyil. Həm də amonim olmalıdır sözün. Ona görə doğru cavab olur C. Amma ipək sözünə baxın, ipək sözü ipəyi, məsələn, olur, küyüyə keçir. Amma amonim söz deyil, axı, çıxırıq. Fələk sözü, məsələn, deyirəm, fələk, fələyi, fələyə, küyü. Ümumiyyətcə, mən fonetika ilə bağlı nəzərinizə çatdırım ki, izah paylaşmışam kanalımda. Ona görə aşağı hissədə qırmızı rəngdə abunə ol var. Ona vurub abunə olun ki, o izahları da görə biləsiniz. Deməli, doğru cavabımız oldu C variant. Həm amonimdir, həm də küyü əvəzlənməsi baş verir. Keçək indi növbəti testimizə. Hə, deməli, növbəti sualımız da deyir ki, bizim ətrafımız əsaslı deyir, bizim etirazımız, ətrafımız nə idi? Zürlü sayın, səhv oxuduq. Bizim etirazımız əsaslı idi, lakin onlar bunu qəbul etmək istəmirdilər. Aha, indi gəlin baxaq, bizə nəyə soruşur? Deyir, cümləsində əvəzliklərlə bağlı səhv fikri müəyyənləşdirin, yəni səhv fikri deyin. A variant, ümumiyyətcə əvəzliklərin altına xətt çəkək, bizim, sonra onlar... Bir də bunu. Bu üç dənə əvəzliyimiz var. İndi deyir, bunlarla bağlı səhvi müəyyənləşdirin. A-da deyir ki, hamısı ismi əvəz eləyib. Gəlin baxaq.
Bizim etirazımız nə? Bizim etirazımız. Onlar, kim onlar, bunu nəyə? Görürsünüz, hamısı ismi suallarına cavab verir də. Ona görə bu doğrudur. A-nı çıxırıq. A-nı çıxdıq. Keçə B. Əvəzliyin mənası iki növünə aid nümunə var. Gəlin baxaq. Bizim şəxs əvəzliyi, onlar şəxs əvəzliyi, bunu işarə əvəzliyi. Deməli, bu da doğrudur, beyni də çıxdıq. Keçək C-yə. İki dənə şəxs idi. Baxın, bu da şəxsdir, bu da şəxsdir. Bu isə işarədir. İki şəxs, bir işarə, yəni iki dənə mənada iki növünə aid nümunə var. Bir şəxs, bir də işarə. B variantında çıxdıq. Keçək C-yə. C-də deyək ki, nümunədə mənsubiyyət şəkilçisi qəbul etmiş əvəzlik var. Baxaq, bizim sözündəki im yəl çaldı. Onlar sözündə ümumiyyətcə hal şəkilçisi yoxdur. Bunun sözündə təsirli çal şəkilçisi var. Deməli, bizə nə deyir? Nümunədə mənsubiyyət şəkilçisi qəbul etmiş əvəzlik var. Mənsubiyyət şəkilçisi qəbul etmiş əvəzlik var deyir. Amma baxın, burada mənsubiyyət şəkilçisi əvəzlik yoxdur axı. Biri haldır, yəli hal. O birində ümumiyyətcə yoxdur şəkilçi. Birində isə təsirli çal şəkilçisi var. Səhv olan C variantıdır. Dördüncü sualımızda C variantı. Keçək növbəti sualımıza. Növbəti sualımız Ehlers-Venn diaqramıdır. Diaqram şəklində vermişik. Deyir, uyğunluğu müəyyən edin. Birinci mənsubiyyət şəkilçiləri, ikinci cəm şəkilçiləri. Baxın, burada bir yazılan, yəni mənsubiyyət şəkilçilərlə bağlı olanlardır. İki cəm şəkilçi, ortada isə hər ikisinə aid olanları yazacaq. İndi gəlin, baxaq. Deməli, A-da deyici qramatik şəkilçidir. Mənsubiyyət də cəmdə, ikisi də qramatikdə düzdür. Deməli, ortaya yazacaq A. Yəni, 2-yə yazdıq A. Yəni, hər ikisinə aiddir. Axı, mən təksiyə götürüb mənsubiyyətdə yazanmaram və yaxud cəmə yazanmaram. Niyə? Çünki hər ikisinə aiddir. Mənsubiyyət də, cəm də, hər ikisi qramatik şəkilçidir. Deməli, ortaya yazdıq A. Keçək beyni oxuyaq. Adlıq halda olan ismin tərkibində ola bilər. Deyir, adlıq halda olan ismin tərkibində ola bilər. Hər ikisi, həm mənsubiyyət, həm də cəm şəkilçi. Məsələn, deyirəm ki, kitab sözün köküdür. Bu olur kitabımız. Kitab, ımız. Imız şəkilçi mənsubiyyətdir. Kitab sözdə adlıq haldaydı. Deməli, oldu. Bir də var, deyirəm, kitablar. Kitab sözdə adlıq haldadır. Lar isə cəm şəkilçidir. Bu da doğru. Ortaya olur A, B. Ortaya oldu deməli A, B. Yəni, hər ikisinə aid olan. Hər ikisinə A və B. Keçək C-ni oxuyaq. İki cür yazılan şəkilçidir. Mənsubiyyət şəkilçisi 4 cür yazılan şəkilçidir. Məsələn, ım, im, um, üm. Görürsünüz və yaxud ımız, imiz, umuz, ümüz. Yəni, 4 cür yazılır. Amma cəm şəkilçisi isə 2 cür yazılır. Lar, lər. C-də deyək ki, 2 cür yazılan şəkilçidir. 2 cür yazılan hansıdır? 2 cür yazılan cəm şəkilçisidir. Deməli, C-ni, bu 2 yazılana C-ni yazırıq. Sonra keçək D-yə. Özündən əvvəl yəli çal şəkilçisi söz tələb edir. Bu nə olacaq? Mənsubiyyət. Məsələn, bizim kitabımız. Kitab sözü, kitabımız sözü mənsubiyyətdir. Özündən əvvəl bizim sözünü. Yəni, yəli çallı əvəzliyi qəbul edib. Deməli, bunu yazırıq. Bura C-dir. Üzür istəyəm, mənsubiyyətdə. Yox, üzür istəyəm, cəmə yazdım. Mənsubiyyətə yazmalıyıq. Bura yazırıq. Aha, D-ni. Sonra oxuyaq. Eyni də görək, E-də nə deyir? E-də deyək ki, leksik şəkilçidir. Xeyr, heç biri leksik şəkilçi deyil. Hər ikisi qramatikdir. İndi doğru cavabımız baxaq görək nə olacaq? B variantı. 1-də D, 2-də A, B, 3-də isə C. Yəni, ortaya hər ikisinin aid olan xüsusiyyətləri yazdıq. Qıraqlara isə tək mənsubiyyətə, tək cəmə aid olanları. Doğru cavabımız oldu B variantı. Keçək növbəti testimizə. Aha, növbət testimizdə bizə deyir ki, ümid sözünə hansı şəkilçi artırdıqda ahəng qanunu pozular. Baxaq, məsələn, ümid, ümidlən. Bax, qoyacaq, ümidlən. Məsələn, ümidlənib. Burada ahəng qanunu pozulub, yox. Hamısı incədir. Bunu çıxırsan. Ümid, bu da olur, ümidsiz. Ümidsiz sözündə də hamısı incədir. Bunu da çıxırsan, yəni bunda da pozulmadı. Sonra, ümiddən. Ümiddən. Hamısı incədir, görürsünüz, bunda da pozulmadı. Amma na şəkilçisi ön şəkilçidir. Baxın, na, ümid. Na, ümid. A qalındır, ülər isə incədir. Doğru cavabı nə olacaq? D variantı. Yəni, qalın və incə saitlər bir növ bir sözün tərkibindədirsə, ahəng qanunu pozulub. Çünki ahəng qanunda ya hamısı incə olmalıdır, ya hamısı qalın olmalıdır. Amma naümid sözündə isə qalın da var,
İncə də var. Ahəng qanununa tabe olmayan söz D variantıdır. Na, ümid. D variantı. Keçək növbəti testimizə. Aha. Bizə deyir ki, hansı cümlədə bu əvəzindən sonra vergül qoyulmalıdır. Qoyulmalıdır. Baxın diqqətli. Şərtə həmişə diqqət toxuyun. Yəni vergül qoyulmalı olanı istəyir bizdən. A variantda deyir ki, bu onların imkansızlığından irəli gəlmir. Onlar sözü əvəzlikdir. Burada ümumiyyətcə vergül olmaz. Bunu çıxdıq. Çünki budan və yaxud odan sonra əvəzlik gəlirsə vergül olmaz. A variantı getdi. Bu işləri baş qoşmaq istəmirik. Bu işlərə baş qoşmaq istəmirik. Bax, burada baxın, hansı işlərə, bu işlərə, hansı sualına cavab versə vergül olmayacaq, çıxdıq. Bu oyuna vaxtında son qoymaq lazımdır. Hansı oyuna? Bu oyuna. Bunda çıxdıq. Bu böcək təbiətin nadir möcüzəsidir. Hansı böcək? Bu böcək. Burada görürsünüz, hansı sualına cavab verir, bunda çıxırıq. Ya yəni, hansı sualına, necə sualına cavab versə vergül olmayacaq. Sonra Y-yə baxaq, bu mübahisə obyekti olmaqdan çıxıb. Nə bu? Deyirsən, məsələn, bu mübahisə obyekti olmaqdan çıxıb. Mən də deyirəm, nə? Yəni, nə mübahisə obyekti olmaqdan çıxıb? Deyirsən, bu. Hə, deməli, bu nə sualına, nə sualına cavab verdisə, vergül olacaq. Yəni, özündən sonra nə əvəzlik gəlib, nə feil gəlib. Yəni, ona görə rahatlıqla Y variantını götürə bilirik. Yadınızda saxlayın. O, bu əvəzliklərindən sonra... Əvəzlik gələrsə, bax, məsələn, birinci sözdəki, birinci variantdakı kimi vergül olmaz. Sonra feil gələrsə, vergül olmaz. Bir dənə feili sifət istinadı, feili sifətdə olar. Bunlar gələrsə, vergül olmaz. Amma qalan bütün hallarda kim nə sualına cavab versə, vergül olar. Doğru cavabımız E variantı. Keçək növbəti testimizə. Ümumi qrammatik mənasına görə ad bildirən sözləri müəyyənləşdirin. Yəni, bizdən isimləri istəyir, ad bildirən sözləri. İndi gəlin seçək variantlardan. Deməli, birinci sözümüzdə yazıb ki, rəngsaz. Rəngsaz, yəni kim? Peşə, sahə ixtisas bildirir də sanki. Yəni, rəngsaz kim? Ad bildirir. Biri götürəcək kim? Deyəsən, rəngsaz deyirəm kim? Biri götürdük. Sonra ecazkar. Ecazkar sifət deyən necə əlamətini bildirirdi onun, necə olmasını. Bunu çıxırıq, ikini götürməyəcəyik. Qurbanlıq, məsələn, deyəm ki, qurbanlıq qoyun. Necə? Yenə də əlamətini bildirir qoyunun. Onun üçün bunu da çıxırıq. Qardaşlıq isimdir. İkini, dördü götürürük. Hesabdar. Hesabdar sözü, bəli, hesabdarı da götürür. Çünki o işlə məşğul olan insanı bildirir. Məsələn, hesab işlə məşğul olan adama hesabdar deyilir. Yəni, onun adını bildirir də. O işlə məşğul olur, ona biz hesabdar deyirik. Həmin şəxsin adını bildirir. Deməli, beşi də götürdük. Amma evdarı götürməyəcəyik. Çünki evdar bir iş deyə bir iş yoxdur. Evdarlıq bir iş deyil. Yəni, evdarlıq... İşləməyən insan evdə evdar xanımlara, biz deyirik ki, məsələn, evdar xanımdır. Yəni, onun əlamətini bildirir. Onun adını bildirmir. Çünki evdar deyə bir iş yoxdur. Məsələn, hesabdar, hesab işinə məşğul olan hesabdar deyirik. Amma evdar deyə bir iş yoxdur. Ona görə bunu çıxırıq. Doğru cavabımız oldu 1, 4, 5, yəni Y variantı. Doğru cavabımız Y. Gördünüz, yəni sadəcə sualın şərti asandır. Baxın, adı bildirən. Amma görsünüz, çaşdırıcı məqamlar olur. Ona görə diqqətli olun. İmtihanınız bir vaxt qalıb. Maksimum dərəcədə hazırlaşın. Bizim də yeni açılan qruplarımıza qoşulmaq üçün əlaqə nömrəmiz. Bütün sualların aşağı hissəsində var. 055-280-59-24. Keçək növbət suala. Növbət sualda deyir ki, hansı cümlədə sayın işləndiyi əminliklə söyləmək olmur? Yəni, hansı cümlədə sayın işləndiyini mən əminliklə deyə bilməmiş saydı ya başqa nitq səsidir? Baxaq. A-da deyir ki, bir çox ölkələrdə əhalinin artım tempi aşağı düşmüşdü. Bir çox. Burada artıq say bilinir, fakt var. Çıxdıq. Martda bir neçə gün, martda bir neçə gün iş olmayacaq. Burada da bir neçə gün. Bunu da çıxırıq. Bircə qadın hadisələrə şahid olmuşdu. Baxın, biri var, deyirəm ki, yalnız qadın hadisələrə şahid olmuşdu. Bunda ədat olur. Deyirəm, yalnız qadın hadisələrə şahid olmuşdu. Yəni, heç kim yox, qadın. Bir də var, deyirəm ki, ikicə qadın, üçcə qadın, yəni 2-3 qadın var idi orada. Deyirəm, hə, oradakı üçcə qadın hadisələrə şahid olmuşdu. Fikir verirsiniz, say kimi də düşünə bilirəm, ədat kimi də.
Desem ki, məsələn, bircə qadın hadisələrə şahid olmuşdu. Yəni, bircə, ikicə, üçcə, yəni həmin o yerdə üçcə, ikicə qadın var imişdi o mənada. Yəni, sakin işlən. Bir də var, deyim ki, yalnız qadın hadisələrə şahid olmuşdu. Yəni, bircə qadın, yəni bir dənə qadın idi da, yəni hadisələrə şahid olan. Fikir verirsiniz? Yəni, əminliklə söyləyə bilmirəm ki, burada saydımı, ya ədaddımı deyə bilmirik. Gördünüz ki, mənada düşünmək olur. Ona görə doğru cavabımız C variantı. Məsələn, D-də ikinci sözü saydı, Y-də birini sözü saydı, bir dənə qalır C. Gecək növbəti testdən. Aha, növbəti testimizdə deyir ki, hansı sözlərin yazılışında səhvə yol verilmişdir? Səhvə yol verilən istəyir bizdən. Baxaq, lüzum sözü, bəli, səhvdə ül olmalıdır. Lüzum, bunu götürürük, biri götürdük. Sonra nüfus sözü düzdür. Nüfus sözü. Məsələn, deyirsən ki, kimisə nüfuzu qalxmışdı. Bunu çıxırsan, yəni doğrudur. Fakültə sözü fakültə olmalıdır, ül olmalıdır. Ona görə bunu da götürsən, səhvdir. Billur sözü düzdür. Aluminium, yox, aluminum, yısız olmalıdır. Ona görə bunu da götürsən, səhvdir. 1, 3, 5, D variantı. Doğru cavabımız D. Mühacirə sözü də doğrudur. Bizdən səhv istəyirdi, səhvə yol veriləni. Mən də götürmüş 1, 3, 5, yəni D variantı. Bu da bizim testlərimizin izahı. Ümid edirəm ki, nələr öyrənə bildiniz. Çalışın, maksimum dərəcədə aktiv olun, kanalımı izləmədə qalın. Həmçinin yeni açılan qruplara qeydiyyata düşmək üçün də aşağı hissədə əlaqə nömrəmiz var. 055-280-5924 nömrəsi əlaqə saxlayın. Gec olmadan imtihana hazırlaşın ki, nəticə əldə eləyə biləsiniz. Sağ olun, salamat qalın. Bəyənməyi, sonda öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Növbəti izahlarda görüşənədək.